Çiçekler hıyabana, boynu bükük çiçekler. Vüsala gitmeyen sayah gelmez yüreğler. Mezarlar sıra sıra, baştaşları yalvayan. Bu torpakta uyuyor saysız yiğit kahraman. Şehitler hıyabanı, kalbimizin yaşları. Bir çel seven yüreğin nakan can sirdaşları. Şehitler hıyabanı, tarihin düğünleri. Milletin mehemekum, düşünen beyinleri. Arkadaşlar, Hamdiye derledi ki bu günler Meksim'e buraya geçmişler. Bugün oktyabrın 9'udur. Vətən müharibəsi keçən bugün 13 günündür devam edirdi. Ve bugüne kadar, yani 13 gün müddətində torpaqlarımızın bir hissəsi alınmıştı. Murovda, Suqovşan, Cəbrail alınmıştı. Bugün həm də Hadrun alındığı günüdür. Bizim için bugün gün ona göre müqəddəsdir, ona göre əzizdir ki, həmin bu gündə, yəni oktyabrın 9-unda elimizin oğlu, baş kəşfiyyatçı, qəhrəman Naiq Faiqoğlu Ələkbərov qəhrəmanlıqla həlak olmuş. Hamılıqla, yəni Faiq haqqında, Naiq haqqında çox gözəl fikirlərimizi çatdıra bilərik, amma bir onu deyim ki, şəhid hamı dünyasını dəyişəcək, hamı yani hayatta hiç kim əbədi deyil, ama hiç kəs bizim torpaqda, bizim vətəndə şəhidlər qədər ürvətli, şəhidlər qədər hörmətli, ehtirama layiq olmuyor. Çünkü şəhid aydın məsələdir ki, vətən deməkdir. Vətən varsa, deməli şəhid olacaq. Vətən yoxsa, deməli oğul yoxdur, övlad yoxdur. Bu əziz gündə, bu gözəl gündə, bu yadda qalan gündə, bu anım günündə, bu qəhrəmanımızın şəhid olduğu, müqəddəs torpaqlarımıza qanının qarışdığı bir gündə mən bütün şəhidlərə rəhmət
edirəm. Bütün şəhidləri Allah rəhmət eləsin deyirəm. Fürsətdən istifadə edib bəzi məqamları da keçə çatdırmaq istəyirəm. Bugün bizim 3000-ə yaxın şəhidimiz var. Deməli, bunların böyük əksəriyyətinin övladları var. Məktəbə gedirlər, bağçıya gedirlər. Yaxşı ki, burada qadınlar yoxdur, kişilərdir. Mən özümü kişilərə tuturam. Kişilər də başqa kişilərlə, başqa öz həmcinslərlə söhbətdə nəzərə çatdırsın ki, uşaqları məktəbə aparanda qoy qadınlar aparsın. Çünki şəhid balalarının hardasa gözü itikçidir. Şəhid balaları həmişə atalarını axtarır. Başqa uşaqların yanında atalarını görəndə hansı hisslər keçirir, hansı vəziyyətlərə düşür, yəqin ki, siz də hiss eləyirsiniz. Yəni, belə şeylər xırda şeylər deyil, bunlara diqqətli olmaq lazımdır. Faiq, sənə o cümlədən bütün şəhid atalarına, şəhid valideynlərinə səbir diləyirəm. Allah rəhmət eləsin deyirəm. Başınızı dik saxlayın. Dediyim kimi, vətən yaralı idi. Bunlar vətənin yarasının məlhəmləridir, qardaş. Bunlar vətənin yarasının dərmanlarıdır, dərmanları oldu. Bugünlərim torpaqlarımız azad olunub, bugün torpaqlarımıza tikindi. Keçən bu vaxt hələ Füzuli yox idi, amma bugün Füzulidə təyyarə meydanı hazırdır. Laçında təyyarə meydanı tikilir. Nə qədər kəndlər salınır, ağıllı kəndlər deyilir, proyektlər həyata keçirilir. Bunlar hamısı bu şəhidlərin hesabınadır, bu naiqlərin hesabınadır, bu maliklərin hesabınadır, Kənanların hesabınadır, niyyətlərin hesabınadır. Allah bütün şəhidlərimizə rəhmət eləsin, Allah səbrimizi versin, onların balalarına, şəhid balalarına can sağlığı arzulayaq, gözəl günlər, firavan həyat arzulayaq. Sağ olun. Əvvəllər, bura gəldiyiniz üçün hamıza təşəkkür edirəm. Bir şəhid valideyn üçün, bir şəhid valideynin yanında olmaq, bizi sizin qürur verir. Allah cəm şəhidlərə rəhmət eləsin. Bu balalar bizim başlatılmışdır. Buralar bizə kişilik dərsi verdi. 200 ildən artıq bizim bir parça torpağımız arxaya qaldırdı. Bu buraların ruhu şad olsun. Allah sevincini canı sağ eləsin. Bizim bu sevinci bizə yaşatdı. Mən birinci bir qazi bir müharibədə su sənətə işlədiyim üçün, bu işlədiyim üçün bu döyüşün nə olmasın, gözəl bilirəm. İndi hamı azdan küzdən bilir. Burada döyüşən qardaşlar da var. Yəni, müharibə getdin və şəhid olunda şəhadət deməkdir. Şəhid edir ki, hamıya qismət olmaq şəhid olmaq. Mən 4 gün müharibədə olmuşam, kültürlə də yarışlanmışam. Amma balam tutulsun müharibədə şəhid olacaq. Rəhmət eləsin. Bizim iyimizə, bərabərimizə, qurbanımızda Allah qorusun. Alo, işləyəm. Bizim bərabər olmağımıza xalqımız, cəmaatımız, kimisi silahla vuruşdu, kimisi arxada bir corab toxudu, analarımız, bacımız verdi, kimisi maddi yardım elədi, kimisi dəstək oldu. Yəni, biz bundan sonra şəhid valideynlər neyinə? Siz haradasınız, parol? Sadəcə hörmət, izzət. Milyardlar da versin, şəhid valideynlə balasının bir dəqiqəsən verməz. Allah cəmaatımızdan, elimizdən razı qalsın. Allah sizə razı olsun, əziz şəhidlərimiz olsun. Allah şəhid balamıza da rəhmət eləsin. Qəbrinizdən dolsun. Bu qədər. Çox sağ olun. Sağ olun. Mən də bir şəhid atasıyım. Bütün şəhidlərə Allah rəhmət eləsin. Məkanları cənnət olsun. Şəhid valideynlərinə Allah təala səbir versin. Amin, Allah cənnətdə olsun. İnşallah ki, onların yeri cənnətdir. Bir şəhid valideyni olaraq, bütün şəhidlərə mən də qarşısında baş əyirəm. İnşallah ki, onlar bizim başımızı uzay elədilər. Döyüşən oğlanlarım, mən şəxsən Allah onları canı sağ eləsin. Demək istəyirəm ki, həmişə belə uğurlu döyüşlərdə. Döyüşləri uğurlu olduğu üçün onlara mən can sağlığı arz edirəm. Qazilərimizə Allah razı olsun. Hər birimizdən hərbiçi yoldaşlar da var burada. Oğlum sağ olsun. Mən fəxr edirəm. Fəxr edirəm ki, bugünkü gündə biz azad gəzə bilirik. Azad daha torpaqlarımızı almağımızı, bu igidlərin sayəsində almaqlarımız bizə
gurur verici deyil. Rahatlandım indiki artık biliriz ki torpaqlarımız artık işgal altına götürülür. Şehitlerimiz Allah yine beni gelin. Rahmet eylesin. Ben de şehit atasıyam, ben de evlat itirmişim. Təbii ki bilen bilir ki evlat işçisi ne demektir. Vallahi atana ölmek toy bayramdır. Allah heç bir validinə evlat dağı göstermesin. Heç bir validinə, şəxsən mən onu qıymaram. Çünkü bağrını yaşayıp görürüm ki ona demektir. İnanın Allah'a. Ve ben burada şehit validinlerine üstürüm. Onların karşısında özüm de şehitçilere baş eğirəm. Özümüz özümüzə səbir diləyirəm. Allah balalarımızın yerini cennet eləsin. Bilavəsdə bu yiğitlerin analarına mən səbir diləyirəm. Analar tökən yazı o yaşı Allah bilir de o ne demektir. Allah o analara səbir versin. Sonra burada bizim hərbiçi kardeşler var. Allah onları korusun. Qazilərimiz var. Cennetli balamızın iş yoldaşları var. Allah sizleri korusun. Allah xalqımızı korusun. Allah Cənab Prezidentimizin gösterişiyle bu xalqımıza qüvvət, qüdrət versin. Allah hamımıza razı olsun. Bayr məlim, Allah sizə səbir versin. Başa dönün. Şükür Allah'a balalarımız cennetlidir. Bunların karşısında hamımız baş eğirik. Bunlar elə uza zirvədədir ki, daim həyat var bunlar yaşayacak. Allah hamımıza səbir versin. Ama olun. Dözümlü olun. Sağ olun. Allah rahmet eylesin. Mən Naiqin həm iş yoldaşı, həm döyüş yoldaşı kimi deyə bilərəm. Naiq tək işdə deyil, həm də həqiqətən də döyüşdə də özünü çox nümunəli göstərdi. Həqiqətən də bir döyüş yoldaşı kimi mən yəni ona fəxr edirəm. Yəni Allah rəhmət eləsin. Həqiqətən də bizim yəni bu 30 ildə həsrətimizi, yəni 30 ildə hamı Qarabağ deyə qalır, bu şəhidlərimizə borcluyuq. Həqiqətən də bu şəhid valideynlərimizə borcluyuq ki, belə bir övladlar böyüyüb. Yəni biz gözümüzü qırpmadan Naiq daxil, yəni biz arxamızda fikirləşmədik, övladımızı belə fikirləşmədik ki, biz gedirik. Nə olacaq? Çünki biz 30 ildir bizim vətən deyil. Hər şey əlbəttə ki, yəni ana deyəndə torpaqdan başlayır. Biz ona görə də torpaq deyib 30 ilin həsrətini şükür Allah ki, yəni son qoyduq. Naiq də şükür Allah. Yəni rahat yata bilər ki, onun qisası yerdə qalmadı. Qisasını aldı, rahat yata bilər. Mən yəni bütün şəhid valideynlərinə qarşısında baş əyirəm. Allah rəhmət eləsin. Allah sizlər qorusun. Yəni biz həmişə sizin yanınızdayıq. Onu yəni bilin, arxayın olun. Biz də sizin bir övladınızıq. Allah rəhmət eləsin. Yəni fəxr edə bilərsiniz həqiqətən ki, bir şəhid valideynisiniz. Çox sağ olun. Allah razı olsun. Sağ olun. Elə bir insanlardır ki, onlar yəni vətəni, torpağı dünyada ən şirin şey olan canlı nəzif tutmaq. Yəni bugün biz Naiqin anım gününü qeyd edirik. Allah Naiqə rəhmət eləsin. Valideynlərinə səbir versin. Naiq elə bir insandır. Yəni hələ orta məktəbdə oxuyarkən özünü yaxşı cəhətdən göstərirdi. Vətənə, torpağa bağlılıq o insanın qanında idi. Və bu da onun belə böyük bir şəhadətə yüksəlməsinə belə rəvaz yaratdı. Allah Taala bütün şəhidlərimizə rəhmət eləsin. Onların valideynlərinə səbir diləyirəm və bizim borcumuz onları əbədi yaşatmaq, qəlbimizə yaşatmaq və evladlarımıza, balalarımıza təbliğ etmək lazım ki, yəni belə şəhidlərimiz olub bizim. Allah rəhmət eləsin. Hörmətli cəmaətimiz, hörmətli şəhidlərimiz, çox sağ olun ki, bugünkü şəhidlərimizin anım günlərində iştirak edirsiniz, mütəmadi olaraq. Mən də öz adımla və bu şəhid atalarının adına sizə təşəkkür edirəm ki, son günlərdə də yanınızdasınız. Yanımızda deyəndə mən onların yanındayım daimi. Bir günəm olmamışam. İnanın ki, o qədər pis olmuşam ki, yəni vacib işlərim olub, Bakıda olmuşam. Dünən ki, anın tədbirində iştirak edə bilməmişəm. Demək olar ki, mən bir yüzüm burada oldum. Yəni, harada bu adam söyləm, mən bu şəhid atalarının yanındayım. Özümə bir gurur, bir şey olmuşam. Necə deyim, bir şərəf edirəm ki, belə bir oğulların, atalarının yanında. Çox sağ olun. Allah cəmi şəhidlərinizə rəhmət eləsin. Allah razı olsun. Allah onların məqamını daha da olacaq eləsin. Çünki Allah katında ən gözəl yerlərə nəsib olublar. O yerlər ki, arzusunda istəyəndə olan insanlara nəsib olmasın. Cəmi şəhid atalarına, analarına səbir diləyirəm. Qarşılarında baş əyirəm. Allah razı olsun. Çox sağ olun ki, bugünkü tədbirdə də siz anım günündə də iştirak edirsiniz. Kimin şəhidlər haqqında bildiyi, yəni onun
əvvəlki illərdə hansı gözəl əlamətləri, hərəkətləri, yəni danışıq tərzləri, yoldaşlar olsa o barədə danışa bilər. Bu biz üçün bir xatirə ola bilər. Hörmətli şəhid valideynləri və bizim böyükçü qardaşlarımız. Bu günləri Naiq Ələkbərovun il dönümünə yığışmış o bura. Naiq Ələkbərov həm qəhrəmanlığı ilə, həm dini ilə, imanı ilə, həm vətənpərvərliyi ilə istər uşaq yaşlarında olsun, istərsə də hərbi xidməti dövründə olsun, həmişə seçilib. Və torpaqlarımızın azadlığı uğrunda gedən bu haqq savaşında qəhrəmancasına həlak olur. Mən onun döyüşçü qardaş, yoldaşlarını, xatirələrini, eləcə də bugün ki qələbəmizin hansı ki səbəbkarları deyərdim, şəhidlərimiz və o sırada duran bu qazilərimizdir. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Bu günlərim biz kişilər olaraq alnı açıq, başı dik gəzə bilirik. İstər öz evimizdə, istər kəndimizdə, istər şəhərimizdə, istərsə də dünyanın hər bir yerində. Çünki o kişiliyimizi, o qeyriyyətimizi, o namusumuzu Naiq kimi şəhidlərimiz və burada duran bu qazilərimiz bizə qaytardı. Biz artıq bir xalq kimi başı dik gəzirik. Naiqlərin sayəsində. Ona görə də hər birinizdən xahiş edirəm ki, bütün şəhid valideynləri bizim başımızın tacıdır. Onların övladları bizim ürəyimizdir. Onların ailələri bizim anamızdır, bacımızdır. O yerdə hər bir yerdə xahiş edirəm ki, onlar daim yüksəkdə tutulsun və ucaların ucasında olsun. Mən bütün şəhid atalarının, analarının, övladlarının, həyat yoldaşlarının qarşısında baş əyirəm. Allah onları var eləsin ki, naiqlərimizi yetişdirib bu vətən üçün, millət üçün. Bugün dünyanın elə bir yeri yoxdur ki, 44 günlük Azərbaycan vətən müharibəsi araşdırılmasın, baxılmasın və 44 gündə işğaldan azad olunan torpaqlarımız hamının göz önündədir. Bu günlərim Cənab-ı Ali Başkomandanımız artıq quruculuq işlərində məşğuldur orada. Artıq bir neçə rayon demək olar ki, köklü təmir bərpa işləri yedir. Bəli, bu da Azərbaycan. Bu da Azərbaycanın bugünkü igidləri, qəhrəmanları. Allah bütün şəhidlərimizə rəhmət eləsin, valideynlərinə səbir versin. Əmi, başı həmişə dik tut. Şəhid ataları, atalarımız, həmişə başınızı dik tutun. Siz qəhrəmanların atalarısınız. Və Naiq qardaşımın döyüşçü yoldaşlarına da hamısına can sağlığı arzulayıram. Yaralılarımıza, qazilərimizə can sağlığı arzulayıram ki, var olun, yaşayın. Çox sağ olun. Şəhidlər ölməz, vətən bölünməz. Sağ olun. Allah rəhmət eləsin. Siz və hörmətli bizim şəhid valideynləri və döyüşçülər, bu günlərim bizim naiqimizin, qəhrəmanımızın şəhadətindən bir il ötür. Eləcə də onun timsalında bütün şəhidlərdir. Burada hər kəs öz fikrini bildirdi. Demək olar ki, bizim 30 illik həsrətimizə bu gözəl şəhidlərimiz və qəhrəmanlarımız son qoydu. Bu günlərimdə biz qəhrəman kəşfiyyatçımızın il dönümünü qeyd edirik. Allah daima səbir versin, o həmişə başını dik tutsun. Bütün şəhidlərin valideynləri qarşısında baş əyirik. Allah
Döyüşçülerimize de can sağlığı versin. Sağ ol. Hürmetli şehit aileleri, gazi yoldaşlar. Elbette geçmişe 90'lı yılların müracaat ilerinde Kabakçı Dünya'da araba muharebesine bakmayadı. Bir daha kaydandı. Çünkü Kabak Vahit Komandanlık yok idi. Ordu'da anarşi vardı. Her tarafta kaos hüküm sürür. Ama bir daha diyeyim ki Allah bu halkımızı, ordumuzu var eylesin. Ali Başkomandanımızı var eylesin. Çünkü onun apardığı büyük diplomatya, büyük vahit komandanlık bu günlerin 44 günü muharebede onun sey neticesinde galip geldi. Elbette hamımız yakışık bu muharebenin girişini izleyirdik. Hansı ki harici devletlerin yıkayış jurnalistlerini öz suallarıyla dit çöktüren, öz belə nətər deyirlər, yüksək səviyyəli savadıyla onları yerində oturduran Ali Başkomandanı alqışlayıram. Və eləcə də ordumuzu, cəmaatımızı alqışlayıram. Ona görə ki, bu millət hamısı bir yerdə dəstək oldu. Bir də döyüş texnikası, taktikası ilə bütün dünyaya meydan oxuyan və eləcə də bütün dünyanı lərzəyə gətirən 052 dünya miqyasında böyük bir qızıl tarix kimi yazıldı. Çünki istər istəməz nəyin hesabına olursa olsun düşmənin arxasına keçib onu məhv eləmək və yerində oturdurmaq Allah Taala bu övladlara nəsib elədi. Mən bir daha ordumuzu, eləcə də Ali Başkomandanımızı arzulayıram. Allah onları var eləsin. Allah şəhidlərimizə qəni qəni rəhmət eləsin. Bir daha Azərbaycan xalqının müstəqilliyi, suverenliyi, ərazi bütövlüyü uğrunda ya 1-ci Qarabağ müharibəsində ya 2-ci Qarabağ müharibəsində şəhid olan balalarımıza Allahdan bir daha qəni qəni rəhmət diləyirəm və ailələrinə təbir diləyirəm. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah cəm şəhidlərimizə bir daha rəhmət eləsin. Onlar olsa şəhadətə qoşurlar, onlar cənnətdədir. Cənnətin müjdəçiləridir onlar. Onlar heç vaxt unudulmazlar. Onlar həmişə yaşayacaq. Sizin hamınızı Allah köməyiniz olsun ki, buyurub gəlmişsiniz. İnşallah gedəyim evimizə. Gedəyim. İhsandan bizə kəsəlim. Hamımızdan razıyam. Allah sizlərdən razı olsun. Sağ bizlərdə, sağ komandir. Allah kömək olsun, yer olsun sizə. Məhvədin düşmənə alçaqlan deyil, şəhətlə ar olsun sizə. Adam da düşmənə Zərbələ vurub, atamın necə olan Bələcən Əsər komandiri 7 yaşlıyam. Dönərəm. Şəhid oluyam. Ata problemlər baxdım. Sağ ol, Allah xoş, xoş, xoş. Sən git balam. Sağ ol. Amin.